إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Sual verilir ki, şeytanın mənə vəsvəsələr gəlir. Çıxış yolunu bilən, amma mənə kifayət etmir. Və yəni bu işdə insan Allahdan yardım istəməli. Və istəyirsənsə ki, bu uzaqlaşsın, yəni Allahın yardımı ilə olur. Və xüsusən də gecənin son üçdə birində duaların qəbul olduğu bir vaxtı İnsan Rəbbinin qarşısında namaz əyilərək səcdədə dua etməsidir. Çünki o vaxtı Allah-u Teala dünya səmasına inir və deyər ki, həl min da'in fə əstəcibələ. Dua edən varmı, onun duasını qabul edim. Həl min səilin fə uqtiyə. Və istəyən varmı, istədiyini verim. Həl min müstəğfirin fəəğfirələ və bağışlanma diliyən var mı, onu bağışlayayım. Ona görə bu yer, gecənin son üçdə biri, duaların qabul olması üçün çox əhəmiyyətli bir yer sayılır. Və buna əsasən, bu hədisə əsasən keçmiş alimlərdən, böyük alimlərdən biri deyir ki, insanın bir ehtiyacı olduğu halda, hər hansı bir ehtiyacı olduğu halda gecənin son üçdə birini yataraq keçirərsə, o insan fəqih deyildir. Yəni, dini anlayışı olan insan deyildir. Əgər bir balaca anlayışı olsaydı, bu cür fürsəti əldən verməzdi. Çünki kainatın Rəbbi, sahibi, hər şey əlində olan, hər şeyə qadir olan deyir ki, istəyən varmı verim? Mənə sığınan varmı onu qoruyum? Bağışlanma diləyən varmı bağışlayım? Problem odur ki, yoxdur. İnsan görürsən, gedir boş-boş qapıları döyür, faydasız qapıları döyür və bağlı qapılarda növbəyə durur. Amma bu açıq qapıya daxil olmur. Heç bir növbə də yoxdur. Hər gecə insan növbəyə durmadan birbaşa Rəbbindən bütün diləklərini, istəklərini istəyə bilər. Və sonra görürsən ki, insan başqa yerdə axtarır. Yəni, problem insanın özündədir. Yəni, mümkün deyil ki, insan Rəbbinə yönəlsin, Rəbbi onu boş qaytarsın. Və kimsə nə vaxt Rəbbinə yönəlibsə, heç vaxt bədbəxt olmayıb. Rəbbinə yönələn bir insan nə vaxtsa bədbəxt olubmu? Və yaxud da Rəbbindən üz döndərən bir kimsə nə vaxtsa xoşbəxt olubmu? Heç vaxt. Və ona görə bu məsələ kimi, bunun timsalında olan hər bir iş bura aiddir. Hər bir iş, insanın bir ehtiyacı varsa, gərək insan onu Rəbbinə ərz etsin gecənin son üçdə birində. Əgər Rəbbinə ərz edərsə, biz Rəbbindən yalvararsa, yəni ayıq qəlblə duasının qabul olmasına inanaraq, Allah-u Teala onun istəyini verəcəkdir. Əgər alınmırsa, gecikirsə, yenə insan özünü qınasın. Özündə olan problemləri aradan qaldırsın ki, işləri yoluna düşsün. Çünki günahlar maneələrdir. Allah-u Teala buyurur ki, وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلَّهُ مَخْرَاجَ وَيَرْزُقُهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبْ Kim Allahdan qorxarsa, Allah-u Teala ona çıxış yolu açar və onun bilmədiyi yerdən onu rüzgləndirər. وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلَّهُ مِنْ أَمْرِهِ يُسْرًا Kim Allahdan qorxarsa, Allah-u Teala onun işlərini asanlaşdırar. Demək, insanın işlərinin dolaşığa düşməsi, çətinə düşməsi, işlərinin həll olunmaması günahlardandır. Əgər insan günahlarını son qoyarsa, tövbə edərsə, işlər də asanlaşacaq. Və ona görə düzgün insan Rəbbinə yönələrək yalvararsa, Rəbbindən istəyərsə, mümkün deyil ki, Allah-u Teala onu istəyini verməsin, onu boş qaytarsın. Bununla kifayətlərini Allah-u Teala işləyib, yaxşısına tabi olanlardan etsin. وصلى الله على نبينا محمد وعلى آله وصحبه وسلم إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم